Şovumuzun dördüncü qonağı var. Gəncdir, istedadlı, paradistdir mən deyərdim. Bəli, Fəqan Məmmədov. Şovumuzun dördüncü qonağı. Hər biriniz xoş gəlmişsiniz. Necə müəllim? Deyərdim, bir balaca bir Hüseyn Dəryanın bir səsini burada xatırlayaq sayına. Əcəl səni bir zaman alsa da, uzaq salsa da, gözlərimiz olsa da, amma sənin səsin bu dünyada bizimlə qalacaq, yəni unutulmayacaq. Rahat yat məzarında qardaşım, ey dəryanın ayağının altını qazanlar, düz sözün əyri yozanlar, dərya ölümü ilə də sizləri məğlub etdi, ey uduzanlar. Unutmayın ki, dəryanın səsini yaşadan var. Həli, bulas, bulas, bulas. Yağır yağışlar yenə döyəcəyir damları. Bakır göçür baxışlar, yağışlar arasında. Elə bir ki, qınayır damlar insanları. Yağan yağış düzülür ruhun göz qarasından. Hər bir ruhun gözündən iki damla yaş gələ. Yer üzü başdan başa, yağışdan dönərsə də. Nə yaxşı ki, onların çoxu ağlamır hələ. Onlar qorxu yerdə ki, öz yarpasından. Dünən yerdə olan dost, bugün ruhdur səmada. Etibarsız həyatda, vəfa yoxdur. Dünyada o sayədə bir zamanlı ağır dərdlərə saldı. Bundan ağır kədər yox, gedirdi bir nəfər yox. Kefələ mələklər sağ solunda. Kefələ sən cənnətdən baxanda. Kefələ sən dodağında. Kefələ gülsəm sən bulağında. Kefələ mələklər sağ solunda. Kefələ sən cənnətdən baxanda. Kefələ sən dodağında. Kefələ gülsəm sən bulağında. Hey dostum, səndən qalıb mənə bir kəlam, gəlir mənə qəfildən verir salam. Bununla da ömür tamam, gün tamam. Sən beləsən belə dünya, nədən yarımsız qoydum bu sözləri? Nədən yaşlı qoydum milyon gözləri? Hey, dəymanda bir-bir öyüt bizləri. Bir günə yerə dünya, sən dəryasız, sən dəryasız. Nə bilirsən, elə dünya.